Yusif, sən hesabı kimi uğurlaya bilərsən? Hoş gördük herkese dostlar. Bugünkü videomu çok maraqlı videodur. Həm də üzücü bir video olacaq. Bugünləri dostlar Yusif'in hesabı haqqında danışacağıq və Hüseyin'in hesabı haqqında və mənim hesabım haqqında. Problemler var dostlar. Yusif'in hesabı uğurlandı dostlar. Və bunu hətta canlı yayımda da inanmamışdım uşağa. Uşaq dedi ki hesabıma girirlər, geyimimi dəyişirlər və hesaba girib ikinci şəbəkəni bağlayıblar dostlar. Yəni ki biz Facebook'la girdiğimiz hesabı artık Twitter'dan da girip özü istediği şeyi edə bilir dostlar. Ve bugün hakikaten evde ağlaşma olup ve fikirleştim ki bu ağlaşmaya bir son vererek izleyicilerimizin önünde bunu bir video çerçevesine salam ve güzel bir video çıkardım dostlar. Ve Yusif ağlayır ve bu da xeyir tapır oradan dostlar. Çünkü uşağa deyirsən ki gel bu hesabı sənə verim de. Deyir, yok bu istemiyorum. Planlaştırmışım. Ha, ver mənim, mən onu Hüseyinə verim. Hüseyin obursun versin mənə. Dostlar, çok maraqlı hadiseler baş verir dostlar. İnşallah bugün bu videoda biz buna aydınlık getirəcəyik. İndi Yusif bir dəqiqə harada içərdədir. Gəlmiş ki bizdən küsüb də yalandan da özün küsüqüyə vurur. Sevinirik. Dostlar, hesabı oğrana oxşayır bu. Bu hesabı oğrana oxşayır. Yusif, gülürsən, sevinirsən. Onu sevinirsən, sen vermirəm Yusif. Gel böyle bir şey edelim. Instagram'da post paylaşaq. Mənə bax. Post paylaşaq. Eğer ki izleyiciler istese ki vereyim, onu da vereyim de. Yoxsa böyle vermek sərf eləmir axı Yusif. Maskaratda sevinirim. Gel dostlar post paylaşaq. Dur ayağa. Bax Instagram'a buradan post paylaşırıq. Instagram anı? Heh buradadır. Instagram. Insta. Salam dostlar. İndi hal-hazırda videodayıq. Hesabımı Yusif'e vereyim yoksa vermeyeyim. Bakın dostlar. Bitti, bitti. Yusuf var, Yusuf var. Burada Yusuf. Kimler verip? Yoksa görmek olur ya diyorsun kimler verip? Sizin hamınızı tapacağım. Gel göre ne yazır atın. Yusuf narahat olma. 3 profilden özüm girdim, evet elədim. İndiden de her yerde paylaşacağım. Hamı Yusuf verirsin. Bir sonra hesam sen narahat olma. Artık işten gitti. Cevun abi bizim taraftadır. Buradan izleyicilerimize ne diyebilirsin? Hiç olmasa bu videoya babat bir like size. Bu videoya... Bir like. Bu videoya... Aha. 1K. Buna bak. Buraya ne? 5000 like istedim. 5000 like istedim. 5000 dostlar. 5000 like. Böyle diyeceğiz dostlar. Demene bakın. Mən hesabı verirəm Hüseyin'e. Yusuf'a. Yok, o sen mənim. Bu da öz dərdindədir. Yok, o mənə demişsən ata. Nəfsin o mənə demişsən. Nəfsi var. Deməli, bax belə olacaq da, dostlar, danışaq da qoy bilsin izləyicilər də. Mən hesabı Yusuf'a verirəm. Yusuf sənə verir, sən maskaranı ona verirsən. Maskaranı nə istəyirsən, balam? İnşallah bunu bilənlər varsa köməklik göstərsin. Yusuf'un hesabı belədir, dostlar. Yəni, iki nəfər girə bilir oyuna. O da girə bilir, mən də girə bilirəm, dostlar. Yəni ki, artık o hesabdan əlimi üzürəm, çünkü repeat almayacağım. Buradan o həmin insana səslənirəm. Ayıb olsun, balaca bir uşağın hesabını ki, el elədin ha. O nə qədər bu günləri gözyaşı döktü də evdə. Uşaqdır, yok, sən niyə görə... Ağlamadım. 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 Özü niyə sındırmırsan videoda? Ağlayırdı o, bir atamda. Yok. Ağlamayıp, ağlamayıp. Yusuf ağlayabilecek uşağı değil. Ağlamıştım. Hı hı. Şu ağlamaz. Hı, indi ağlamır da videoda özüm biraz şey gösterdi dostlar. Demeli, hakikaten de bugünler zır hazır olub evde ve axırı ki bu videonun buna bir son koyacağım. Uşaqların dostlar sevinci ile mənim için bəsdir. Adi hesabla belə oynayaram ve inşallah qolum ağırdı. Bəli dostlar, özünüzdən müğayət olun, bu videoya yaxşı like gözləyirəm. Deməli, maskara ilə Yusif oynayacaq. O maskara oynayacaq, bu da... o bir şey hesabla oynayacaq. Mən də ki, elə belə oynayacağım da. Neyinə gəldi. Və buradan həmin insana yenə səslənirəm. Ayıb olsun, ayıb olsun ki, o çox ayıb olsun, həqiqətən də. Girib hesabına, bağlamısan oradan Twitter'ə, sənə ayıb olsun. Ayıb. Çox ayıb olsun. Ayse, sevmirsən? Ət da sevmirəm seni. Onu da vermirəm. Dəqiq, dəqiq. Bir saniyə. Sən hesabsız qalsın.
təzə oyunlar almışam dostlar. Bir dənə bax belə bir oyunum var. Və UFC-dir, PES 20-dir və yüz bu xarabdır dostlar. Qətib qoymuşam sizin üçün. Hüseynin bu işdir. Yox, işdir bu. Hə. Bu yadigar dostlar hədiyyə idi o vaxtı. Bu qalıb burada. Deməli, bu Lasoft-dir, Mortal Kombat-dır. 11 ancaq bir oğlunun sonu. Bunu kommentlərdə bildirirdilər və aldım, bağladım. Və God of War. God of War olsa sən 2 dəfə bağlayacaqsan. Bəli, bunlardır. Burada da mişka var. Dostlar, belə bir mişkamız var burada. Burada bayrağımız var. Gözəl bayrağımız var dostlar burada. Buna baxın dostlar. Təzədir kompüter elə. Görün nə qədər zirzibil var yığıb bura dostlar öz içinə. Baxın, bütün hər bir şeyi yığıb içinə. Dostlar, bu kinolardakı həyatımıza girib. Sağ olun dostlar. Gələn videolarda görüşək. Bye bye.